sənən bir-birinə qarşı kini olanda və əl-əl xüsusda dünya adamın içində kin olanda açıq kartla oynayır. Əməli başlayır ki, ki bundan zəhləm gəlir. Heç zəhləm bilmir. Bu cür adamı. Amma ki, görürsən dindar adamın içində birinə qarşı kin olanda hər yerdə hədislərdə onu axtarır. Bax, bu hədis buna aiddir. O ki, özvə aid olan şey gedə axtardı. Bu Quran ayəsi, bax, bir başa filan kəsin əynin ölçülüb, baba, bu onun üçündür. Və sənə nə olub? Sənə əyni və nə ölçülüb? Sən əncə yarbağına gezirsən, sənə də axır bir ölçülməli bir şey var ki, sənə əyni və bir libas gel, onu axtar tap ki nəndə. Yox, ancaq fikri zikri onun bunun səhvindədir. Niyə? Nə vadar eləyir bunu? Kin içərisində olan kin.